Quba rayonunun Qəcərziyev kənd sakini Qarabağ müharibəsi veteranı İdris Hüseynovun ailəsi 8 nəfərdən ibarətdir. 6 övladdan 2-si fiziki qüsurlu olan Hüseynovlar bu kənddə imkansız ailə kimi tanınır. Quba rayon icra hakimiyyətinə müraciət edən bu ailə sosial yardım və mənzil məişət problemlərinin həllinə kömək göstərilməsi xahişini edib. Qəcərziyev kəndində Hüseynovlar ailəsinə baş çəkən Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev bu ailənin yaşam vəziyyəti və mənzil məişət şəraitləri ilə maraqlanıb. İcra başçısının ailənin yaşadığı köhnə və istifadəyə yararsız evin sökülərək yerində yenisinin tikilməsi barədə qərarı razılıqla qarşılanıb. Dövlətimiz sənin yanındaydı. Sən torpaqlarımız uğrunda əgər gedib vətənin qorunmasında iştirak edibsənsə, dövlət sənin yanındadır, biləsən. Narahat olma, heç qəti narahat olma. Gözəl şəraitdə özü də gəlib sənin bu evinin açılışında da bir çay içəcəyik. Qubanın Qəcərziyev kəndində vətəndaş məmnunluğu yaşayan daha bir ailə isə Qurbanovlardır. Ailə adından Quba rayon icra hakimiyyətinə müraciət edən Gülnaz Qurbanova həyat yoldaşı Maisin Qarabağ müharibəsi veteranı olduğunu və hazırda sağlamlığında problemlər yaşadığını, çoxuşaqlı ana olmasını nəzərə alaraq yaşadıqları evin əsaslı təmirinə yardım göstərilməsini xahiş edib. Qurbanovlar ailəsinə də baş çəkən rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev Gülnaz ananın xahişinin icra olunacağını və bu evin tez bir zamanda əsaslı təmir olunacağını bildirib. Həm Hüseynovlar, həm də Qurbanovlar ailəsinə göstərilən bu qayğı Qəcərziyev kənd sakinləri tərəfindən razılıqla qarşılanıb. Bu işlərə görə dövlət başçımız İlham Əliyevə minnətdarlıq bildirilib.